Bildiriniz ki, Müdafiə Nazirliyi və Maliyyə Nazirliyinin qərarına əsasən hərbçilərin maaşları bir qata endirilib. İndiki məqamda bu maaşın bir qata endirilməsi nə dərəcədə ədalətlidir və nəyə xidmət edir? Fərz bəy, Müdafiə Nazirliyinin etdiyi təklif əsasındadır. Ordu zabitlərinin əmək haqlarının aşağı salınması. Mən bunu qısa olaraq vətənə, millətə, xalqa xəyanət hesab edirəm. Bu nə yanaşmadır? Müdafiə Nazirliyi belə birinci dəfə deyil, belə addımlar atır. Mən nümunələr göstərəcəm. Bugün Müdafiə Nazirliyinin atdığı addım o deməkdir ki, Azərbaycan ordusu zəfər əldə edib, Azərbaycan ordusunun şanlı zabit və gizir heyətini mükafatlandırmaq əvəzinə, onlara mükafat olaraq əmək haqlarını azaltmağı verir. Baxın, sanki Müdafiə Nazirliyi deyir ki, maaşınızı iki qat qalmağını istəyirdinizsə, vuruşub torpaqlarımızı almazdınız. Məntiqə açıqlaması budur. Ordu ilə xalq arasında bir sevgi var. Orduya bu xalqın, millətin, bu dövlətin bir inamı var. Ordu ilə xalq arasında həmrəlik olduğu kimi, ordu ilə Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev arasında həmrəliyi var. Və əldə olmuş zəfər, 44 günlük zəfər, böyük vətən müharibəsi, iqtidarlı, müxalifətli, zabitli, əskərli, polisli bu ölkədə müxtəlif peşə sahiblərini birləşdirdi. İndi bu birliyi pozmağa cəhd olunur. İndi bu birliyin pozulması üçün hər bir yollar axtarılır. Ağla gəlməz, ağla sığmaz yollar axtarılır. Müdafiə Nazirliyi, Maliyyə Nazirliyi ilə oturub, indi bu hələ mətbuata çıxmayıb. Bunu mən birinci səfər deyirəm. Oturub, bir layihə hazırlayıblar ki, ordunun maaşı qalxanda pensiya ordudan təqaüdə çıxmış zabitlərin təqaüdü artırılmasın. Hə, təqaüdlər nə vaxt qalxacaqsa, onda da ordudan təqaüdə çıxmış zabitlərin təqaüdü qalxar. Amma əvvəl belə deyil idi. Ordu, zabit, gizirinin maaşı qalxanda otomatik təqaüddə olan hərbiçinin də pensiyası qalxırdı, təqaüdü qalxırdı. Buradan bunu blokluyur. Buradan da digər tərəfdən təşriflə çıxış edir ki, öz aləmində ölkə rəhbərliyinin gözünə girmək üçün büdcəyə qənaət etmək adı ilə belə bir təşriflərdə bulunur. Nəticədə ordu daxilində bir növ qəlb qırıqlığı yaradır, bir növ narazılıqlar yaradır. Siz baxdınız yəqin, ordunun bir neçə zabiti video şəkliş eləyərək ölkə rəhbərliyinə, Silahlı Qüvvələrin Ali Başkomandanı Prezident Əliyevə müraciət ünvanladı. Bu, indiki zamanda hələ nəyin necə olacağı bilinməyən bir dövrdə xaotikdir. Amma birazdan bu, Müdafiə Naziri Zakir Həsənovun bu gözə girmək üçün və yaxud da gözə girmək adı ilə xalqla Prezident arasında olan vəhdəti, ordu ilə Prezident arasında olan vəhdəti qırmaq üçün alt yapıda məqsədi bəlkə də budur. Prosesi buna doğru aparır. Bu yol verilməzdi. İndi kütləvi narazılığı görüblər. Deyirlər ki, 2022-ci ilə qədər əvvəlki qaydada maaşlar alınacaq. 2022-ci ildən isə 1000 metr, 1200 metr, 1300 metr. Bu nə yanaşmadı? Nə yanaşmadı da? 100 metr hündürlüklə, 200 metr hündürlüklə maaş mı müəyyənləşdirilir? Amma bu prosesin getdiyi dönəmdə siz də bir açıqlama verirsiniz ki, Zakir Həsənov illat işləyir. Bəli, mən bunu yenə deyirəm, tam məsulən deyirəm. Adiyyatı qurumlar araşdıra bilər. Zakir Həsənovun mənim dediyimə etirazı varsa, cəsarəti varsa versin mənim məhkəməyə, mən sübut edeyim. Hansı hərbistənin yerinin, hansı hərbistənin yarısı, torpağı, Müdafiə Nazirinin balansından çıxarılıb, özəlləşdirilib, hansı hərbistənin, daha doğrusu hansı hərbistənin yox, böyük bir baş idarənin nəzdində olan rabitə bölüyünün, rabitə hərbistəsinin daha doğrusu ləğv olunub şəhərin düz mərkəzində özünə imarət edir. Bu yalandırsa versin məni məhkəməyə, mən cavab verməyə hazıram. Verənməz. Bu o deyili, ona buna pul versin, düşsün ictimai diqqətdən, ictimai qanaqdan özünü qorumaqdan ötəri Nəcməddinin villalarını çəkdir, Republikanın başına Nəcməddinin Sadıqovun villalarından qaçsan. Bu o deyil. Qardaş, sən ordunun nazirisən,
sən ordunun problemlərini həll etməlisən. Burada təhqiqat, kütqat, maaş məsələsini həll etməkdənsə, sən get ordunun zabitlərini xidmət etdikləri ərazidə öz balalarını xidmət etdikləri ərazidə tibb məntəqəsinə, poliklinika deyilən məntəqələrə aparıb tibbi müayinədən keçirə bilməməsinin səbəblərini həll et. Siz tutaq ki, zabitsiz, fərz edin ki, xidmət edirsiniz Qubada. Misal üçün. Təbii ki, ailəlisiniz, evladınız da var. Sizə ayrılmış hərbi şəhərcikdə, hərbi qaradoqda qalırsınız ailənizlə. Ailə üzvünüzdə, yəni həyat yoldaşınızda, qeydiyyatda da Bakıda və evlad da Bakıda dünyaya gəlir. O körpəni poliklinikaya sizin zabit olaraq yoldaşınız Qubada aparanda deyir, yox, sən Bakıda uşağı dünyaya gətirmişsən, uşağın Bakıdakı poliklinikada qeydiyyatdadır, ged uşağı Bakıda müayinədə həddir. İndi orduda ildə bir dəfə 45 gün məzuniyyət ala bilən zabit öz balasını müayinədən keçirməkdən ötəri Bakıya gətirməlidir. Zakir Həsənov ordunun zabitlərinin, gizirlərinin, maxillərinin bu kimi problemləri ilə məşğul olmaq əvəzinə, bu kimi qayğılar, daha doğrusu üzləşdikləri problemləri, qayğısını çəkib həll etmək əvəzinə durub burada pul maaş kəsərək üzdə büdcəyə qənaət etmək istəyir, Müdafiə Nazirinin büdcəsinə. Amma alt yapıda da ordu ilə ölkə rəhbərliyi arasında olan həmrəliyi pozmaq istəyir. Zakir Həsənov ordunun puluna qənaət etmək istəyirsə, titirdiyi imarəti yarımçıq saxlasın, hərraca çıxarsın, satsın, orduya yatırsın, ordunun fonduna, büdcəsinə keçirsin. Yəni, mən elə çox şey danışmaq istəmirəm, zamanı deyil. Yəni, əskəri, zabiti belə qıcıqlandırmaq nəyə xidmət edir? Mən deyirəm, prezidentə qarşı qoymaqdır bunların hamısı, sabotajdır. Görmürmü bunu adiyyatı qurumlar? Bilirsiniz, bu sabotajı dırnaq arasında müharibədən çıxmışıq. Müharibədən çıxmışıq, müəyyən orduda quruculuq işləri görülməlidir və s. və s. və s. dırnaq arasında büdcəyə qənaət adı ilə soxuşdururlar. O dediyiniz məlum müəyyən qurumlara da təqdim edirlər ki, bəli, orduda büdcəyə qənaət olunur və s. və s. nəticədə ilərində 300 milyon artıq qalacaq, 400 milyon artıq qalacaq və s. belə bərli, bəzəhli sözlərlə ölkü rəhbərliyinə təqdim edirlər, ölkü rəhbərliyini aldadırlar. Daha demirlər ki, ordu daxilində narazılıq yaranacaq. Daha demirlər ki, ordunun, zəfər əldə etmiş ordunun moralı, psixoloji durumu sarsılacaq. Daha demirlər ki, narazılıqlar artacaq və bu narazılıqlar ölkədə olan həmrəliyi pozacaq. Daha demirlər ki, bu narazılıqlar fokuslanacaq prezidentin üzərinə. Məsələ budur. Demirlər, bərli bəzəkli sözlərlə büdcəyə qənaət edirlər. Siz qeyd etdiyiniz kimi orada narazılıq yaradılır və eyni zamanda 450 milyona Mərkəzi Banka bina tikdirilir. Həmçinin Mikayıl Cabbarova eyni zamanda 5-6 vəzifə verilir. Bu lahara gedir Azərbaycan? Fərid bəy, Azərbaycan böyük dövlətdir. Azərbaycan zəngin dövlətdir. Çox təəssüflər ki, bir çox şeylər, bir çox məsələlər vaxtında adiyyatı şəxslərə, şəxsən adını da deyim, Prezident İlham Əliyevə gelib çatdırılmır. O günlərdə 2020-ci ilin yekunlarına həsr olunmuş müşavirədə Prezident Əliyev dedi ki, mən eşidəndə ki, ölkədə müəyyən partiyalar var, dövlət qeydiyyatı yoxdur, şoka düşdüm. Biz hərdən Prezidentlik İnstitutunun fəaliyyətini xırdalayırıq ki, Prezidentin hər şeyinə xəbəri var. Ölkənin Prezidentinin 1000 dənə problemi var. Hər bir şeylə, hər bir məsələ ilə xüsusi maraqlana bilmir. Onun üçün adiyyatı rəsmi şəxslər var. Onlar gəlir məruz edir ki, bu sahədə bu problem var, bu sahədə bu problem var və s. və s. Mərkəzi bank məsələsinə gələk. Mərkəzi bankın binası üçün pul çoxdan ayrılıb. Mərkəzi bankın binası da çoxdan dikilib hazırdır. Bu gün sabah açılış olmalıdır. Baxın, bu da sabotajdır. İlin günün bu vaxtında zəfər əldə etmiş Azərbaycanda daxili həmrəliyi pozmaq üçün 3 il bundan qabaq ayrılmış pulu binasının tikilib
bitdiyi bir binanın müzakirəsini atladılar ortalığa. Ki amandı qoymayın gəldi 450 milyondur ya 500 milyon Mərkəzi Banka bina tikiləcək. Tikiləcək yox tikilib. Hansı binada söhbətdir? Sokarın sırasında. Sokara bina harada tikilib? Heydərliyev prospektində. Həmin o Mərkəzi Bankın da binası oradadır. O 2-3 dənə belə müasir tikili var. Onlardan ikisi bilinir. Nədir? Biri də Mərkəzi Bank üçün ayrılmış binadır. Tikilib hazırdır. Bir neçə ayda tamamlanıb artıq təmir edə. Onu indi müzakirəyə çıxartmaq Azərbaycanda daxildə narazılığı artırmağa xidmət edən şəxslərin dövriyə buraxdığı məsələlərdir. Başa düşürsünüz, başa düşürsünüz. Mən müxalif partiya rəhbəri bilirəm ki, həmin bina hardadır, neçə il bundan qabaq bilirəm ki, Mərkəzi Bank üçün ayrılan yer aradı. Tikintisi nə, siz özünüz də internet axtarış verin, arxiv materialları tapasınız. Bizim xalq unutqandır. 3 il, 4 il bundan qabaq mətbuatda oxuduğunu yadından çıxardır. Çox təəssüf hiss edirəm, mən bunu qeyd edirəm. Bu 3-4 il bundan qabaq büdcəyə salınmış məsələdir. 3-4 il bundan öncənin büdcəsinə salınmış məsələdir. Cəmiyyətlərdə də qıcıq yarandır ki, xalqımızda da qıcıq yarandır ki, ilin günü bu vaxtında, pandemiyanın tüqan etdiyi vaxtda, 190 manat sosial yardımı almaqda çətinlik çəkdiyimiz bir vaxtda, işsizliyin koronavirus səbəbindən tüqan etdiyi bir vaxtda, niyə axı 500 milyon Mərkəzi Bankın tikilməsinə pul ayrılır? Cəmiyyətdə bu belə təqdim olunur, amma bu belə deyil. O pul 4 il bundan qabaq ayrılıb, binada hazırdır. Tikintisi bir neçə ay bundan qabaq tamamlanır. Amma məsələ budur. Biz hədəfdən yayınırıq. Biri ordu daxilində sabotajla məşğuldur. Biri publikanı, ictimaiyyəti çaşdırmaqla məşğuldur. Bu Mərkəzi Bank binasını ortaya salaraq. Bir başqası bir başqa şeylə məşğuldur. Baxın, problemlərimiz qrup maraqlarıdır. Bugün hakimiyyət daxilində çox təəssüflər ki, elə Azərbaycan Milli Məclisində də bu millətdən olmayan insanlar var. Bu millətin, bu xalqın, bu dövlətin maraqlarına xidmət etməyən insanlar var. Milli Məclisin deputatlarının hərdən bir, daha doğrusu bu hərdən bir deyil, tez-tezdir. Bu sərsəm açıqlamaları sizcə təsadüfüdürmü? Xeyr, təsadüfü deyil. İctimaiyyətdə, xalqda bu hakimiyyətə qarşı, bu dövlətə qarşı qıcıq yaratmağa xidmət edən çıxışlardır. Qəsdəndir, şuurlu şəkildədir, bilərəkdəndir. Buna qarşı vətəndaşın etirazı kifayət edirmi? Fərid bəy, bizim vətəndaşlar çox şeylə maraqlanmır. Bizim vətəndaşlar sosial şəbəkədə bir başlıq görür. Video müsahibəyə, misal üçün siz paylaşırsınız video müsahibə. Başlığa da jurnalistsiniz. Burada istifadə olunan hansısa bir sözü, bir cümləni qoyursunuz başlığa. Bizim vətəndaşların hövsələsi çatmır müsahibəyə əvvəldən axıra qədər baxmağa. Bizim vətəndaşlar başlığı oxuyaraq şərh yazır. Başlığı oxuyaraq müsahibəyə münasibət bildirir. Bizim vətəndaşların bir şeyi sona qədər təhlil etmək hövsələsi yoxdur. Mən də başa düşürəm. Deyilmi xalqı, vətəndaşı siyasiləşdirməyi bacarmayıb? Bilirsiniz, əgər... Mən burada günahı cəmiyyətimizdə axtarıram. Burada nə iqtidarın günahı var, nə müxalifətin. Əgər bir insan yaşadığı ölkənin taliyinə bicanədirsə, zaşirlər hoqqa verəcək, manipulyasiyalar eləyəcək, ramizlər bir başqa manipulyasiya eləyəcək, cəmiyyəti çaşdıracaq, cəmiyyət də yaşadığı ölkənin daxilində baş verənləri izləməyəcək. Hər bir insan ölkəsinin idarə olunmasını, ölkəsində baş verənləri, mətbuatdan və digər media quruluşlarına ona görə izləyir ki, yaşadığı ailənin, yaşadığı məmləkətin taliyinin nəyə doğru getdiyini müəyyənləşdirir. Hərə özü üçün, öz evladı üçün bunu edir, etməlidir də. Burada ağasib oldu, ya qeyr-ağasib oldu, müxalifət olmadı, heç bir problem yoxdur. Rusiyada müxalifət mi var? Salif seçilib parlamentdə oturanlar müxalifət adından müxalifətdirmi? Yox. Navalin kimdir? Navalin bir qeyri-hükumət təşkilatının rəhbəridir. Korrupsiya Araşdırmalar Mərkəzinin rəhbəridir. QHT rəhbəridir. İctimai Birlik rəhbəridir. Rusiyada Nemsov vardı, müxalifliyidir. 2015-ci ildə səhv etmirəmsə, ilini yanılmıramsa, 2015 ildə səhv etmirəmsə, qətlə yetirildi. Müxalifliyidir statuslu, yəni sözün həqiqi mənasında müxalifliyidir idi. Qətlə yetirildi. Ortada... Qalıb bir Navalin, amma baxın, müxalifət lideri yoxdur, cəmiyyət nə qədər aktivdir. 23 yanvarda Moskva küçələrində nələr baş verdi, siz də, biz də Azərbaycan cəmiyyətində gördü. Orada müxalifət mi var? Orada müxalifətdən kimsə nəsə gözləyirmi?
Müxalifət heç bir çağırış etmədi. Bir ictimai birlik rəhbəri Naval, yəni statusu budur. Araşdırmacı, blogger və korrupsiya araşdırmaları mərkəzinin rəhbəri. Naval bir çağırış etdi, xalq da xalq olaraq çağırışa reaksiya verdi. İndi biz də, bizim cəmiyyət maraqlanmır bir çox şeylərdən. Problem budur.